Mən bu saytı biraz oynamaq üçün düzəltmişəm, ancaq o çox sıxıcıdır. Onun heç bir mövzusu yoxdur və bu düyməyə toxunduqda heç nə baş vermir. Gəlin düyməni interaktiv edək. Elə edək ki, istifadəçi ona toxunduqda onun daxilindəki yazı dəyişsin. İlk addım hadisələri dinləmək, istədiyimiz elementi tapmaqdır. İndiki halda isə bu düymədir. Düymənin adı clickerdir. Ona görə də clicker button veriləni yaradıb document.get elementById-dan istifadə edərək onu verilənlərə daxil edəcəyik. Növbəti addım düyməyə toxunduqda çağrılmalı olan funksiyanı təyin etməkdir. Mən onun adına onButtonClick deyəcəm. Boş funksiyanı yerləşdirib, əlbəttə ki, sonradan onun daxilinə əlavə edəcəm, çünki əks halda o qədər də maraqlı olmaz. Düymə mətnini dəyişmək üçün clickerButton verilənlərini istifadə edərək onun textContent-ini dəyişə bilərik. Allah, niçə də şən düymədir. Bu kod o qədər də çox deyil, ancaq biz proqram işlədikdən sonra onu bir az da gəlizləşdirə bilərik. İndiyə qədər kodumuzun tək etdiyi verilənləri müəyyənləşdirmək idi. Yəni hələ də düyməyə kliklədikdə heç nə baş vermir. Bütün bunları bir ayara toplamaq üçün son addım brauzerə, yəni təyin etdiyimiz düyməyə basıldıqda müəyyən etdiyimiz funksiyanın çağrılmalı olduğunu deməkdir. Bunu düymə elementində add event listener əlavə edərək deyə bilərik. Bu metoda 2 arqument təyin etməliyik. Birinci hadisənin adı click, ikincisi isə düyməyə toxunduqda çağırmaq istədiyimiz funksiya on button click. Danışığı dayandıraraq və düyməni kilidləyək. İşlədi. Ümid edirəm ki, hə, çünki məndə işlədi. Gəlin bu funksiyanı necə işlədiyi haqqında biraz danışaq. Çünki o biraz qarışıqdır. Biz bu funksiyaya Hadisə izləyici və ya geri qaydış funksiyası deyirik. Çünki onu bu cür istifadə edirik. Onun sadəcə hadisə baş verdikdə çağrılmasını istəyirik. Biz adətən onun səhifə yüklənərkən çağrılmasını istəmirik. Əgər səhifə yüklənərkən çağrılmasını istəsəydik, aşağıda belə bir sətir əlavə etməli idik. Funksiyadan sonraki mötərizələrə fikir verdiniz? Yadda saxlayın, biz funksiyanı mötərizə ilə çağırırıq əgər onları ötürsək, funksiyaya çağrılmayacaq. Biz ona sadəcə istinad edəcəyik. Onu arqument kimi təyin etdikdə belə edirik. Biz brauzerə deyirik ki, bu sizin sonra çağırmalı olduğunuz funksiyadır, indi yox. Yəni funksiya adından sonra mötərizə qoymadığınızdan əmin olun, çünki onda funksiyanın özünü yox, onun geri qaydış dəyərini təyin edirsiniz. Əgər səhvən belə etsəm, düymə mətninin səhifə yükləndikdə dəyişdiyini, sonra heç bir dəyişikliklik olmadığını görərdim. Bunu düzəltmək üçün isə funksiyaya səhvən əlavə etdiyim mötərizəni silirəm və indi mənim funksiyam yalnız klikləndikdə çağırılır. Bunu edə biləcəyimiz digər bir üsul bu metod anonim funksiya daxil etməkdir. Anonim funksiya adı olmayan və sadəcə sətir daxilində təyin olunan funksiyadır. Mən Add event listener sətirini kopyalayıb yapışdıracağam və onları yan-yana göstərəcəyəm ki, nə demək istədiyimi başa düşə bilərsiniz. Buradakı funksiyanın adını siləcəm və onu funksiyanın özünün tərifi ilə əvəz edəcəm. Bunu buraya kopyaladım və bitdi. Bu iki sətir kod eyni şeyi yerinə yetirir. Yəni demək olar eyni. Onların hər ikisi daxilində eyni kod olan funksiya daxil edir. Fərq ondadır ki, Birinci funksiya yuxarıdan təyin etdiyimiz adı olan funksiya daxil edir. İkinci isə sətir daxili anonim funksiya təyin edir. Eyni zamanda daxil edir. Hər iki texnika işə yarayır. Bir çox proqramçı adlı funksiyaya üstünlük verir, çünki kodu oxumaq, onu debug etmək daha asandır. Həm də bu funksiyaları sonradan özünüz digər hadisələrdən çağıra bilərsiniz. Necə istifadə edəcəyiniz sizə qalır. Sadəcə hər ikisini Eyni vaxtda istifadə etməyin, çünki onda düymə klikləndikdə brauzer hər iki funksiyanı çağıracaq. Eyni funksiyanı 2 dəfə çağırmağın isə mənası yoxdur. Mən birinci yola üstünlük verdiyimdən anonim funksiyanı siləcəyəm. İndi hadisə izləyici əlavə etməyi öyrəndikdən sonra daha çox şey edə bilərsiniz. Onları səhifənizin daha çox hissəsinə əlavə edə bilərsiniz. Sonrakı danışacağım videoda müxtəlif hadisələri izləyə bilərsiniz. Daha öncə öyrəndiyiniz yollardan istənilən biri ilə ona dəyişiklik edə bilərsiniz. Bununla yalnız son əlaqədə olduğunuz elementi deyil, səhifədəki hər bir şeyi dəyişdirə bilərsiniz. Yoxlayın və nələr edə biləcəyinizə baxın.